Azərbaycan bu günlərdə milli qeydlərin Respublika konfransı keçirildi. Konfransın gündəyində hansı məsələlər vardı? Milli qeyri-hökumət təşkilatları forumunun təşəbbüsü ilə keçirildi bu konfrans. Ümummilli bir konfrans idi, yəni ölkələr tərəfindən qeyri-hökumət təşkilatları toplaşmışdı. Əsasən bir məsələni müzakirə etdik, bu da qarşıdan gələn 11 apreldə təşkil ediləcək prezident seçkiləri ilə bağlı məsələ idi. Orada ətraflı çıxışlar oldu, o cümlədən mən də çıxış etdim və biz ümumi bir rəyə gəldik ki, Azərbaycanda hazırki şəraitdə prezidentliyə ən layiqli namizədə öz dəstəyimizi ifadə edək. Yəni, beləliklə də təklif olundu ki, biz, yəni şəxsən mən də təklif etdim ki, biz cənab İlham Əliyevin namizədliyi ətrafında birləşməliyik və bunu da öz argumentlərimizlə əsaslandırdıq. Prezident seçkiləri, növbədən cənab prezident seçkiləri aprelin 11-dən təyin olunub, siz də qeyd etdiniz bunu. Seçkilərin 6 ay irəli çəkilməsi zəruriyyət nədir? Azərbaycan bilirsiniz ki, dinamik inkişaf edən bir ölkədir. Ümumiyyətlə, bütün anlamlarda Azərbaycanda dinamika müşahidə edilir. İqtisadiyyatda, siyasətdə, xüsusən də bu neft siyasətində və bölgəmizdə baş verən proseslərdə, yəni bütün hallarda Azərbaycan dinamikası ilə seçilən bir ölkədir. Əlbəttə ki, bu ölkədə sabitliyin dayanıqlı və davamlı olması üçün önləyici tədbirlərin görülməsinə ehtiyac var. Eyni zamanda Azərbaycan qlobal mərkəzlərdən birinə çevrilib, burada tez-tez beynəlxalq səviyyəli tədbirlər keçirilir.